Salam əzizlərim, hər vaxtınız xeyir olsun. Məni izləyən hər bir kəsə Allahın salamı olsun. Yeni bir vloguma xoş gəlmişsiniz. Vloga keçməmişdən əvvəl istəyirəm kanalıma yeni gələn bacılarım var. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun, var olun ki, siz mənə bu cür dəstək olursunuz. Allah hər birinizi var eləsin. Bacılardan da biri yazıbdı ki, mənə ev turu istəyirəm. İnşallah ki, şəhərə gedim. Sizlər üçün çox gözəl ev turu çəkib paylaşacağım. Sizin o gözəl rəylərinizi oxuduqca həqiqətən ürəyim sevinir, yəni çox sevinirəm. Allah hər birinizdən razı olsun. Gözəl rəylərinizi görmək mənim, yəni ki, mənim üçün çox gözəl ürək açıcıdır. Səhər yuxudan durdum, gördüm ki, həyatda çox gözəl güllər açıb, yəni təbii güllər. İstədim bunları da sizinlə çəkin, paylaşın. Keçdim mətbəxdə, qatıq çallam, 1-3 kiloluq qatıq süd bişirmişəm. Üzərini örtürəm, qatıq olsun. Nanələrim də ki, maşallah, gözəl quruyur. Bir də ki, qızlar, çox xahiş edirəm videolarda gözəl rəylərinizi məndən əsirgəməyin. Həqiqətən, rəylərinizi oxuduqca ürəyim açılır. Allah hər birinizdən razı olsun. Qızlar, istəyirəm uşaqlara rulet pişirəm, bir də pirok pişirmək istəyirəm. İndi ruleti keçim hazırlayım. Rulet üçün mənə 4 ədəd yumurta, kabartma, vanil, stəkanın başından bu qədər kəm şəkər, bir stəkanda ondan istifadə edəcəm. Və məşhur çırpıcımdan istifadə edəcəm. Yumurta ilə şəkər ağarına qədər çalacağım. Baxın, belə ağardı. Yəni, mikser olmadığı üçün mən də bu qədər ağarda bildim də, bundan yuxarı ağarda bilmədim. Amma mikserlə daha da gözəl ağarda bilərsiniz. Belə ağardıqdan sonra indi un əlavə edəcəm. İndi bir stəkan ununu, bir kabartma, və bir ədəd də vanilini vururam. Mikser olsa daha gözəl kabarar da yumurta, amma mikseri yoxdur, əllə çırpıcı vasitəsilə belə çırptığım üçün üzr istəyirəm. Yəni, belə olur. Amma mikser olsa daha çox çoxalar da yumurta. Amma yerə buna da şükür də. Mikser var ya əslində, yəni yeni gələnlər birdən... Bacılar pis başa düşər. Mikser varım da, amma şəhərdədir. Mən rayonda olduğum üçün burada mikserim yoxdur. Onun üçün bu çırpıcı tel vasitəsindən istifadə edirəm. Tadımızı yağlayıram. Tadımızı yağlandı. İçimi qarantiyə alıram, yəni ola bilər ki, badmusu yapışa. Onun üçün, bu da yağlı kağızım olmadığı üçün bu cür safiqalardan istifadə edəcəm. Ruletin alt hissəsinə sərəcəm. Bişdiyi zaman rahat düşsün deyə badmusdan. Belə, xəmirə artıq yaydım, indi qoyacam bişsin. Ruletin xəmirini artıq verdim sobaya bişsin. Mən isə üzəri və ortası üçün qlazur bişirirəm. Krem üçün isə qaynatamın ad günündən bir az krem qalmışdı. Onu atmışdım buzluğa, onu istifadə edəcəm.
Elə sobadan çıxan kimi həmən isti-isti bu cür bükdüm. İndi biraz soyuyacaq, sonra açıb kremləyəcəm. Ruletim soyuyana qədər bulaşıq qabları yudum. İndi isə günortaya yemək pişirmək istəyirəm. Günortaya isə əti yuyuram. Tavanı qoyacağım ocağın üzərinə. Biraz yağ əlavə edib. Yağ biraz qızdıqda ətləri bura əlavə edirəm. Biraz ətləri, necə deyim, möhürləyəcəm. Yəni o yüz bu yüz qızardı. Sonra yeməyimi pişirəcəm. Quz ətindən biraz qovurma. Yəni qovurma da deyə bilərsiniz sousda, amma mən qovurma deyirəm. Da biraz suyu olmur da bu yeməyin. Belə. Qovurmanı bişirəcəm. İndi isə ruletim soyudu artıq. Onu soyuram. Salfetkalarını soyuram. Ortasını kremləyib, glazurluyub bükəcəm. Günortanın yeməyi də orada bişə dursun. Ruletimi də burada büküm. Yeməyi bişirim. Bişənə yaxın isə piroğumu da bişirəcəm. Yəni uşaqlara bugün söz vermişəm. Həm piroq bişirəcəm, həm rulet bişirəcəm. Amma şəraitsizlikdir. Yenə də Allah kərimdir. Bir təhər yolunu tapıb bişirirəm. Ətlər qovrulur artıq. Ruletimin üzəri üçün isə qlazurdan istifadə edəcəm. Yəni şokolada ərdi vura bilərsiniz. Ortası üçün isə banan da vura bilərsiniz. Qoz ləpəsi də vura bilərsiniz. Mənim hal-hazırda burada əlimdə olan bunlardır deyə. Yəni bunlardan istifadə etdim. Burada da market biraz uzaq olduğu üçün elə hal-hazırda əlimdə qlazur vardı deyə qlazuru üzərinə vurdum. Yeməyim də ki pişir artıq. İndi soğanını əlavə edəcəm. Soğanla da biraz qovrulsun. Belə qızlar artıq yeməyim hazırdır. Biraz da su əlavə edirəm. Çox azca, yəni çox yox. Birazca su əlavə edib ağzını örtəcəm, qoyacam bişsin. Mən isə keçirəm artıq piroqumu hazırlamağa. Piroq üçün isə mənə stəkan yarım qatıq, 3 yumurta, 1 çay qaşığı soda. Yəni birinci stəkan yarım qatığı əlavə etdim. 1 çay qaşığı soda ilə çırptım. Sonra 3 yumurtanı da əlavə etdim. Onu da biraz çırptım. Və üzərinə 1 stəkan yarım şəkər də əlavə etdim. Onunla da bərabər biraz çırptım. Yarım stəkan da duru yağ əlavə edirəm. Və sonda 2 stəkan un, 1 qabartma, 1 vanil əlavə edib qoyacam bişsin. Amma çox dadlı və çox gözəl bir piroq bişirsəniz peşman olmazsınız. Bilmirəm nə dərəcədə başa sala bildim. Yəni başa düşməyənlər olsa rəy bölməsində yazar deyə. Yenə bu badınısa da təkrarən yağladım, salfetka sərdim. İndi piroqumun xəmirini də bura əlavə edəcəm. Artıq piroqum hazırdır, xəmir, yəni verəcəm sodaya bişsin. Piroq pişənə qədər isə salfetkaları düzəldirəm. Keçəm süfrəni düzəldəm, uşaqlar yeməkləri yesinlər. Artıq yeməyim hazırdır, bişirdi yeməyim. Çəkim uşaqlar yeməkləri yesinlər, nuş eləsinlər. Uşaqlar yeməyi yeyənə qədər də piroqum həmin bişər. Belə, indi keçirəm artıq süfrəni düzəldəm.
Piroqun qıraqlarını bu cür kəsdim, altını sarfetkasında soydum, bunu bu cür ovun xalına gətirdim, üzərini bəzəyəcəm. Nə dərəcədə gözəl alındı, amma bu cür piroqum, bu da ruletim hazır uşaqlara artıq verməyə. Belə üzərində bu cür bəzədim. Və belə qızlar, istəyirəm piroqumu da doğrayam, ruletimi də doğrayam. Həm içərisinin necə yumuşaq və necə gözəl olduğunu sizlərə də paylaşam. Miksersiz olmağına baxmayaraq, həqiqətən, yəni ruletim də, piroqum da. Gözəl alındı, amma ruletimi bir o qədər də razı qalmadım. Çünki ruleti mikserdən çaldıqda daha kabarıq və daha böyük olurdu. Düzdür, yumuşaq oldu burada da, gözəl alındı. Amma mikserdən çaldığım qədər, yəni ürəyimə yatmadı. Amma şükürlər olsun, gözəl alındı hər ikisi də. Və belə qızlar artıq çay süzdüm, gətirdim uşaqlar çayla nuş eləsinlər. İstəyirəm burada vlogumu sonlandıram. Ümid edirəm videonu sevdiniz, sevə-sevə izlədiniz. Əgər ki videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanala dəstək üçün abunə olmağı və bildirimləri açmağı unutmayın. Bildirimləri açın ki, yeni videolarımdan xəbəriniz olsun. Hə, bir də kanalı paylaşmağı öz yaxınlarınızla.
və gözəl rəylərinizi unutmayın. Sağ olun, Allah'a əmanət olun. Allah hər birinizi var eləsin. Süpərdənə. Əladır, əla. Hələrə sağlıq.